Biz indi Bərdəyə bağlanacağıq. Digər bölgələrimizdə elə məhz Bərdədə müəllimlər günü necə qeyd olunur və Şöhrət Eyvazov bizim Bərdədəki müxbirimiz bizə bağlantıda kömək eləyəcək. O artıq oradadır və müsahibi ilə birlikdədir. Salam, sabahınız xeyir olsun. Biz sizi eşidirik. Hər vaxtınız xeyir. Mən də sizi və tamaşaçılarımızı Qarabağ bölgəsindən salamlayıram. Bu il bizim üçün həm müəllimlər günü və digər bayramlar xüsusi bir ab-havada keçir. Bu haqda biz elə müsahibələrdə də vurgulayacağıq. Və mən müsahibim yox, müsahiblərim var bu günlər. Həm ilk ibtidai sinif müəllimim, müəllimin yanındadım. İlk dəfə kim həyəcanlanır deyəsən, ilk dərsə başladığı kimi. Xəccə müəllimə ilə bir neçə kəlmə danışacağıq. Xəccə Abbasova, Bərdə rayon Əmirli kənd orta məktəbində mənim ilk müəllimim olub. 50 illik təcrübəsi var. Əvvəlcə onu təbrik eləyirəm. İlk müəlliməmizi və bir neçə kəlmə onun müəllimlərə, şagirdlərə bir tövsiyələrini, təbriklərini eşitmək istəyirik. Buyurun müəllimə. Bütün Azərbaycan müəllimlərim, bayramınız mübarək olsun. Bu bayram daha əlamətdardır. Keçən ilin 5-i oktyabr günü vətənimizdə vətən müharibəsi gedirdi. Bu il isə biz artıq qalib xalqın nümayəndələri kimi müəllimlər gününü bayram edirik. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Əziz müəllimlər, hamınız yaxşı bilirsiniz ki, müəllim peşəsi bütün peşələrin zirvəsində dayanır. Nə üçün? Çünki müəllim bütün şagirdlərə ikinci ana sayılır. Elə bir peşə yoxdur ki, o analıq etsin. Lakin müəllimlər hər bir uşağa analıq edir. Mən öz təcrübəmdən deyə bilərəm ki, mən öz şagirdlərimi övladlarım qədər sevmişəm. Onlara həmişə qayğı ilə, diqqətlə yanaşmışam. Onlara canımı vermişəm desəm, yanılmaram. Doğrudan da müəllim əgər öz sənətini sevirsə, maraqlıdırsa öz işinə, o şagirdləri doğmadan da doğma qəbul edir. Hər bir müəllim öz şagirdinin nəticələri ilə ürəkdən sevinir. Dəyərli müəllimlərimiz, sizi bütün şagirdləri vətənpərvər və savadlı yetişdirməkdə sizə uğurlar arzuluyuruq. Sağ olun. Mənim solumda duran müəlliməm isə Şəhla müəllimədir, Respublikanın əməkdar müəllimidir. İlk dərsini də bizimlə 80-ci ildə ilk dərsini keçdiyi sinifdə biz olmuşuq. Ona görə də bugün biz onu da təbrik edirik və kiçik bu xarı bülbül hədiyyəsini qəbul etməyə xahiş edirik. Qısa şəkildə siz də öz arzu və tövsiyələrinizi buyurun zəhmət olmasa müəllimə. Hər bir millətin, hər bir dövlətin inkişafında təhsil əsas rol oynayır. Təhsil millətimizin gələcəyidir devizi altında biz yaşayırıq. Biz çox çalışırıq ki, uşaqları, şagirdlərimizi yaxşı öyrədək. Çünki təhsil millətimizin gələcəyidir. Və biz bunun üçün əlimizdən gələni edirik. O cümlədən biz Azərbaycan torpağının ərazisi uğrunda canlarından keçən şəhidlərimizi yad edirik. Və bugün 5-i oktyabrdır. Və bugün 5-i oktyabr günündə bizim ədəbiyyat müəllimimiz Şəhriyar Mehdiyeva erməni terrorunun gülləsinə məruz qaldı Bərdədə və bugün onun anım günüdür. Allah bütün şəhidlərə rəhmət eləsin. Sağ olun. Doğrudan da bu məktəbin elə adı da şəhid adına adı məktəb gimnaziya və bunu da bildirmək istəyirəm ki, ənələr davam elətdirilir və biz indi Seymur müəllimlə də bir neçə kəlməsi tanış eləyim ki, müharibə başlayanda öz müəllim çantasını hərbçi, müəllim portfelini hərbçi çantası ilə, zabit çantası ilə əvəz elədi və bir çox döyüş bölgələrində iştirak elədi. Hansı istiqamətdə xidmət elədi Seymur müəllim? Mən Şöhrət müəllim Ballıqaya Talış istiqamətində xidmət elədim. Bölük komandiri kimi, zabit kimi. Cənab Ali Başkomandamızın başqanlığı altında. Biz də oradan da böyük zəfər çaldıq vətən müharibəsində. Mən də çox şanslıyam ki, bu
vətən müharibəsində kiçik bir zərrə də olsa bu töhfəm olmuşdur. Mən orada çox... Arzularınız nədir müəllimlərə, şagirdlərə? Bax, bir peşəkar artıq o, nə deyirlər, o peşəni keçmiş bir adam kimi. Mən orada gördüklərim, həqiqətən mən o kiçik bir şey deyə, mən öz şagirdlərimlə bir yerdə xidmət aparırdım. Çox qürur vericiydi. Onlar üçün də, mənim üçün də çiyin-çiyinə bir yerdə olmaq. Mən bundan sonra bütün müəllimlərimizə arzu eləyərdim ki, biliklə, təhsillə, əlbəttə ki, yanaşı o vətənpərvər ruhunda böyütməlidirlər. Bu yolda daha çox addımlar atmalıyıq və bu yolda daha çox addımlar atmışdıq ki, bizim ordumuzda bir nəfər də olsun fərarimiz olmadı, amma düşmən ordusunda minlərlə fərar olmuşdu. Bu bizim üçün həqiqətən də müəllimlərimiz üçün, bizim üçün çox qürur verici bir hal idi. Çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, yekunda bir şey edə bildirmək istəyirəm ki, bəlkə televiziya yoldaşlarımız da bilir ya bilmir. Mən özüm də ehtiyatda olan zabitəm və təxsis olduqdan sonra 2 il müddətində Bakı şəhərində Bağça Məktəb Liseyi kompleksində hərbi müəllim də işləmişəm və bugün həm də mənim də bayramımdır və mən bütün müəllimləri, hərbi müəllimləri, ibtidai sinif müəllimləri, bütün fənn müəllimlərini və şagirdləri, eləcə də onların valideynlərini təbrik edirəm, ən böyük uğurlar arzulayıram.